6-cı gün səs günü. Öz arzunu bəyan etməyə cəsarət. Arzunun həyata keçməsi ilə bağlı bir çox texnikada əsas element düşünmək deyil, təsəvvür etmək deyil, məhz ucadan deməkdir. Niyə bu vacibdir? Çox vaxt insan üçün arzuları haqqında danışmaq utanç vericidir. Onları səsləndirmək narahatdır, özünü bəyan etmək qorxuludur. Öz istəklərini bəyan etmək utanç verici gəlir. Və belə etməklə arzunun reallaşmasını birbaşa bloklayırıq. Keçirik praktikaya. Praktika arzunun səsi. Addım 1. Ucadan demək. İndi ucadan öz arzunu de. Məsələn, mən ayda 5000 manat qazanıram və ya mən sevdiyim işlə məşğulam və ya mən sevdiyim münasibətlərdəyim. Cümlə sadə olmalıdır, bəraət və izahlar olmamalıdır. Addım 2. Müşahidə. Arzunu dedikdən sonra dayan və hiss et. Utanma varmı, sıxılma varmı, diskomfort varmı, sözləri udmaq, sakit demək istəyi varmı? Əgər demə zamanı narahatlıq, utanç, gərginlik, boğazda sıxılma yaranırsa, bu o deməkdir ki, sən dünya qarşısında arzunu bəyan etməkdən qorxursan. Daxili inam yoxdur, mən buna haqqım var, mənim buna haqqım var, hissi tam oturmayıb. Əgər sən arzun haqqında danışmağa utanırsansa, onu ucadan deməkdən qorxursansa, şuuraltı səviyyədə dünyaya belə siqnal gedir. Mən əmin deyiləm, özümdə inanmıram, bu sanki artıqdır. Bu vəziyyətdə isə dünya reallaşmanı dəstəkləmir. Vacib prinsip, arzu bəyan edilməlidir, arzu elan edilməlidir, səsləndirilməlidir. Səs dünyada mövcud olma aktıdır. Sən dedikdə, mən bunu istəyirəm, artıq gizli qalmırsan. Bir çox insanda tez-tez angina, boğazda qıcıqlanma, boğaz ağrıları, xroniki səs problemləri yaranır. Bu, boğazın psixosomatikasıdır. Psixoloji səbəblərdən biri danışmaq qorxusu, arzuları ifadə etmək qorxusu, zövq haqqında danışmaq qorxusu, eşidilmək qorxusu. Bədən sanki demədiyin sözləri üzərinə götürür. Əgər özünü burada tanıdınsa, tapdınsa, əgər boğazın tez-tez ağrıyırsa, danışarkən sıxılma hiss edirsənsə, özünün arzuların haqqında danışmaq çətindirsə, deməli bu praktika sənin üçün xüsusilə vacibdir. Əgər siz özünüzdə daxili sıxılma, utanma hiss etdiyinizi anladınızsa, bugün mütləq aşağıdakı indi deyəcəyim praktikanı edin. Bu Don Juan'ın praktikasıdır və niyyətin dünyaya yönəldilməsi üçün çox güclü texnikadır. Bu praktika niyyəti birbaşa reallığa göndərir. Bu praktikanı nə zaman etmək lazımdır? Bu praktika o zaman edilir ki, siz daxili utanma hissi hiss edirsiniz. Arzunu səsləndirərkən boğazda sıxılma varsa, niyyətiniz barədə danışanda narahatlıq, qorxu və ya diskomfort yaranırsa, əgər utanma varsa, səsi gizlətmək yox, gücləndirmək lazımdır. Bu praktika niyyəti birbaşa dünyaya yönəldir. Daxili qadağaları sındırır, vibrasiyanı kəskin şəkildə dəyişir, arzunu daxildən xaricə keçirir. Bu gözəl demək üçün deyil, bu bəyanın gücü haqqındadır. Sən niyyətini, arzunu dünyaya bəyan edirsən. Nə etmək lazımdır? Birinci, boş bir məkan tapın, boş otaq. Kimsənin olmadığı yer. İkinci, bütün cihazları söndürün, telefon, televizor, səs-küy yaradan hər şey. Üçüncüsü, otaqda ucadan bütün gücünüzlə öz arzunuzu və niyyətinizi qışqıraraq deyin. Arzunu 5-10 dəfə ucadan qışqırın. Sadəcə deməyin, tam güclə, qışqıraraq səsləndirin, qışqırın. Yəni ki, sanki bütün kainat, məkan sizə eşitməlidir. Nəyi qışqırmaq lazımdır? Formul sadə və təsdiqləyici olmalıdır. Nümunələr, например, ayda 5000 manat qazanıram, mən yeni həyatı seçirəm, mən istədiyimi əldə edirəm, mən daha artığına layiqəm. Öz ifadənizi seçin, öz seçiminizi edin, izah etməyin, haqq qazandırmayın. Bu hərəkətdən sonra siz vibrasiyanızın dəyişdiyini, enerjinizin yüksəldiyini, daxili sıxılmanın açıldığını aydın şəkildə hiss edəcəksiniz. Güc hissi yaranır. Mən bunu bəyan etdim hissi gəlir. Niyyətin xaricə çıxması belə işləyir. Bu təkcə psixoloji deyil, energetik dəyişmədir. Arzuları qışqırmaq xüsusilə güclüdür. Meşədə, dağda, açıq təbiətdə, güc məkanı sayılan yerlərdə. Yəni elə bir imkan yoxdursa evdə də qışqıra bilərsiniz. Jim Carrey nümunəsi məşhur aktyor Jim Carrey danışırdı ki, o hər gün Hollivooda müəyyən bir dağa gedirdi. Orada öz niyyətini bəyan edirdi. Ucadan deyirdi ki, o deyirdi, rejissorlar məni görür, mənə maraqlı, güclü rollar verirlər. Niyyətini, arzusunu qışqırandan sonra onun həyatında tam reallığa çevrilirdi o qışqırdığı, bəyan etdiyi arzu niyyəti. Və bu sonradan onun həyatında tam reallığa çevrilirdi. Conor McGregor da düşüncənin gücü, cəlb etmə qanunu, vizualizasiya ilə aktiv işləyən insanlardandır. O açıq şəkildə deyir. Mən arzularıma vizualizasiya və cəlb etmə qanunu sayəsində çatdım. O vurğulayır, əgər sən nəyəsə inanırsansa və bunu deməkdən qorxmursansa, utanmırsansa, elə də olacaq. Conor deyir, mənim başımda bir şəkil var. Beynimin içində, beyin korobkamın içində bir şəkil var. O şəklin içində mən nə etməli olduğumu görürəm və bunu deməyə utanmıram. Onun başında dəqiq bir obraz var idi və o bunu dünyaya deməkdən çəkinmirdi. Əsas problem nədir? Bir çox insan nəyəsə inanır, arzusu var, amma bunu deməyə qorxur. İnsanların mühakiməsindən çəkinir, arzunu insanların qarşısına çıxarmaqdan utanır. Amma əsas prinsip necə işləyir? Əgər sən nəyəsə həqiqətən inanırsansa və bunu bəyan edirsənsə, sən bununla cəlb etmə qüvvəsini yaradırsan, niyyətə enerji verirsən. Beləliklə arzu reallığa çevrilməyə başlayır. Conor McGregor daim bunu vurğulayır.
Arzunu deməyə cəsarət tapın, niyyətini açıq bəyan etmək cəsarəti olsun sizdə. Susmaq arzunu zəiflədir, səs isə niyyəti aktivləşdirir. Arzu haqqında danışmaq cəsarəti onu real həyatda yaşamaq cəsarətidir. Sustuğunuz müddətdə niyyət zəifdir. Bəyan etdiyiniz anda dünya cavab verməyə başlayır. Məndə hər hansı arzular yarananda mən onlar haqqında cəsarətlə hamıya danışıram. Mümkün qədər çox insana deyirəm. Çalışıram açıq şəkildə deməyə. Mən bunu istəyirəm, mən onu istəyirəm, mən yaxşı ev istəyirəm, mən 1 milyon dollar istəyirəm, mən varlı olmaq istəyirəm, mən öz biznesimi qurmaq istəyirəm, mən istəyirəm və s. Mən bunu hamıya deyirəm, çünki niyyəti bəyan etməklə, dünyaya bildirməklə bu niyyətlər reallaşmağa başlayır. Bu praktikanı Tony Robbins də istifadə edir. O hər səhər güzgün qarşısına keçir və müsbət təsdiqlər deyir. Mən beləyəm, mən filan cürəm, mən belə biriyəm. Onu uğura aparan təsdiqlər, təlqinlər. Bu sözlər ucadan güzgünün qarşısında deyilir. Siz də güzgüyə yaxınlaşın və öz niyyətlərinizi ucadan deyin. Yaxud güzgünü əlinizə alın və birbaşa öz üzünüzə baxaraq deyin. Nəyi əldə etməyə niyyət etdiniz? Edirsiniz. Ola bilsin ki, diskomfort hiss edəsiniz, utanma yaransın, içəridə sıxılma olsun. Bu normalda əvvəlcə belə olur. Bu ona görə baş verir ki, siz hələ arzunuza tam inanmırsınız. Onu dünyaya çıxarmaq üçün hələ kifayət qədər güc hiss etmirsiniz. Bu gücü aktivləşdirmək lazımdır və bu güc məhz səslə aktivləşir. Siz cəsarəti məşq etməlisiniz. Nə istədiyinizi demək cəsarətini, qorxmamağı, cinləri açmağı, özünüzə güvənməyi. Səs gücdür. Bəyan niyyəti reallığa bağlayır. Səslə işləmək üçün çox gözəl bir texnika da var. Öz məqsədini oxumaq. Nəğmə kimi. Səs plus ritm plus niyyət. Sənin məqsədin yazılıb, düzdür? Yəni ilk gündən biz seçim etmişik. Sən bu məqsəddən kiçik bir mahnı, dördlük yarada bilərsən və gün ərzində onu zümzümə edə bilərsən, hətta ucadan oxuya bilərsən. Niyə bu texnika lazımdır? Məqsədi mahnı şəkildə oxumaq səs enerjisini aktivləşdirir. Gərginliyi və utanclığı aradan qaldırır. Arzu ilə əlaqəni gücləndirir. Niyyəti əlavə vibrasiyalarla doldurur. Niyyəti. Məqsədi canlı edir. Bədəndə yaşanılan hala gətirir. Məqsədi. Yəni məqsəd hiss edirsən ki, canlıdır. Sən uje məqsədin içindəsən. Reallıqda onu yaşayırsan. Sadə amma çox effektiv texnikadır. Məqsədinizi götürün. Məsələn, mən yayda dənizə getmək istəyirəm. Məqsədi mahnıya çevirin. Sadə, dördlü və ya qısa mətn yaradın. Məntiqsiz və ya qoşma olmadan əgər alınmırsan. Əsas odur ki, hiss və sevinci olsun. Məsələn, mən dənizdəyəm, dalğalar çırpılır, mən ailəmlə dənizdəyəm, istirahət edirəm, vav, nə gözəldir. Bizə çox xoşdur, çox rahatdır. Gün ərzində oxuyun, zümzümə edin. İstənilən melodiya altında, ucadan və ya səssizcə hərəkət edərək evdə və ya maşında, əsas odur ki, davamlı olsun. Vacib qayda qiymətləndirməyin. Gözəl yazdınız bunu, gözəl və ya pisdir şeiriniz, mahnınız, gülməli və ya axmaq kimi səslənir. Vacib, yəni ki, bunu qiymətləndirməyin. Bu çıxış deyil. Siz 10 milyard insanın qabağında zümzümə eləmirsiniz. Bu enerji ilə işləməkdir. Kim də sorursa, əgər tanışlar sorursa, nə zümzümə edirsən, sakitcə cavab verin. Mən arzularımı zümzümə edirəm. Zarafatla cavab verin, izah etmə məcburiyyəti yoxdur. Niyə bu işlə texnikadır? Çünki oxuyanda bədən aktivləşir, nəfəs alışı açılır, boğaz açılır, arzu artıq abstrakt qalmaqdan çıxır, sizin içinizdə yaşamağa başlayır. Səs gizlənmir, niyyət isə güclənir. Səslənmiş arzu daha çox, daha tez reallaşır. Arzularınızı oxuyun, zümzümə edin. Onları gündəlik həyatınızın bir hissəsinə çevirin.